Yo, təzədən şortik temasıdır. Uşaqlarımız, əziz dostlar, deyirlər ki, hava istidir, biz şortik giyinmək istəyirik. Amma ki, istidən ölürük, amma geyinə bilmirik. Niyə ay uşaqlar, niyə? Deyin görüm. Pis baxırlar. Niyə pis baxırlar? Kim pis baxır? Mən məhəllə marketindən bir dənə yaşlı xala qovladı. Nə tər? Ki şortik giyinmişsən. Qovladılar səni? Hə, niyə? Deyir olmaz belə ictimai yerdə şortik olur. Doğrudan deyirsən? Bəs sən nə tərəf? Qarpız almaz, şuşum dedi ki olmaz da. Qarpız